Azərbaycanın milli qəhrəmanı mərhum jurnalist Salatın Əsgərovanın doğum günüdür. Əsgərova Salatın əziz qızı 1961-ci ildə dekabrın 16-da Bakıda ziyalı ailəsində anadan olub. 79-cu ildə Bakı şəhər Müşfiq adına 18 saylı orta məktəbi bitirib. Elə həmin il Azərbaycan Neft və Kimya İnstitutuna indiki Azərbaycan Dövlət Akademiyasına daxil olub. 88-89-cu illərdə Qarabağda baş verən hadisələr, Azərbaycanların başında gətirilən hadisələr Salatın Əsgərovanı tamam başqa sahəyə gətirir. Universitetin mühəndislik fakültəsini bitirsə də, o jurnalist kimi fəaliyyət göstərməyə başlayır. Voldoyor Azərbaycana qəzetində jurnalist kimi fəaliyyət göstərir. Qəzetin əməkdaşı kimi müharibənin ilk günlərindən hərbi mövzuda yazılar yazır. Tez-tez cəbhənin qaynar nöqtələrində olur. Həmçinin heç nədən qorxmadan dəfələrlə erməni kəndlərinə gedib, onları yanlış yoldan geri çağırmağa çalışır. Hazırladığı reportajlara müharibənin ən qızğın nöqtələrindən xəbər verən Salatın qısa müddət ərzində geniş oxucu kütləsi yığmağı bacarır. Bir oğul anası olan Salatın onun gələcəyi əminamanlıq içərisində yaşaması üçün bu çətin yolu seçmişdi. Hər zaman olduğu kimi yenə əcəl ölüm zəngini vaxtında çalmır. Daimi cəbhədə olan Salatın Əsgərova bir gün orada geri dönə bilmir. İnsanlar onun yazılarını gözləyərkən ölüm xəbəri gəlir. 91-ci il yanvarın 9-da Laçından Şuşaya yollanarkən yolun 6-cı kilometrliyindəki Qaladərəsi kəndi yaxınlığında onun olduğu maşın yaxın məsafətdən şiddətli atəşə tutulur və elə oradaca qətlə yetirilir. Salatın Əsgərovanın ölümünə bahis olan Arno Mrkıçyan, Graçik Petrosyan, Arvid Manqarasyan, Qagik Astromanyan müəyyənləşdirilərək 1991-ci il mayında həbs olunub. 93-cü ildə cinayətkarlar ölümə məhkum edilirlər. Lakin göstərilən şəxslərin hamısı 96-cı il mayın 8-də bir tərəfli qayda Ermənistana təhvil verilib. Qeyrətli vətən qızı Salatından geriyə torpaq üçün göstərdiyi qəhrəmanlıqları, vaxtında hazırladığı reportajları və bir oğul oğlu qaldı. Hazırda o da anasının yolunu davam etdirərək jurnalist kimi fəaliyyət göstərir. Vəfatından sonra Azərbaycan qəhrəman qızı Bakıda Şəhidlər Xiyabanında dəfn olunur. Azərbaycan Respublikası Prezidentinin 6 noyabr 92-ci il tarix fərmanı ilə Salatın əziz qızı Əsgərovaya ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilir. Hazırda Bakı şəhərinin adına bir küçə var. Bakı buxtasında gəzinti xatirələrindən biri də onun adı yaşayır. Təfəkkür Universitetində büstü qoyulmuşdur. Yaşadığı binaya barəlyefi vurulmuşdur. Yaxınlığında həlak olduğu kənd Salatın kənd adlanır. Allah rəhmət eləsin.